Bakı metrosunda yeni yetmə özünü qatar yoluna atıb. Hadisə bugün günorta saatlarında metro stansiyalardan birində qeydə alınıb. Ad soyadı hələ ki məlum olmayan yeni yetmə özünü qatar reysinə atıb. Daha sonra gülərək oradan çıxıb. Həmin görüntülər sosial şəbəkələrdə yayılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən faktla bağlı məlumatlı olduqları bildirilib. Qeyd olunub ki, hazırda hadisə ilə bağlı metro polisi tərəfindən araşdırma aparılır. Ay, düşülü ilə məsələn. Əlilə. Əlilə. Ha, ha, ha.